hazırdı. Yok, bunu seçmeyelim. Ben sevdim de, ilan yok. Uzun müddətdən sonra tələbə biletimi götürə bildim. Çünkü itirmiştim. Şəkliyəmə baxmayın, xahiş edirəm. Çox pisdir. Hazırdım. Stipendiyam köçüb. Artıq özümü bir varlı insan kimi hiss edirəm. Dərsə gecikirəm. Birinci dərsdə biraz qulaq astım, sonra 5-10 dəqiqə yatdım, indi də gedirik ikinci dərsə. Ha, bir də ki, bunu qeydiyyatdan keçirtmək. Qeydiyyatdan yox, nə deyil? Turnikdən keçmək üçün bunu qeydiyyatdan keçirtməliyim. Qeydiyyat bilmirəm, yox, nəsə belə bir şey içib taxılarını, indi bilmirəm, onu elətdirməyə gələm. Bu göz gülüm. Birinci kursdur. Mənim izləyicimmiş. YouTube'dan məni tanıyırmış. Yaxşı ki, yenə ki seçmişəm. Çox sağ olun. Tövsiyə edir digərlərə. Kanala da abunə olun. Reklam elədim burada. Oldu, sağ olun. Sağ olun. Sağ olun. Çok şirin kızıydı. Görün necə gördüm sizə. Hard Skills dərsində qrup işi hazırlamışdıq. Daha geniş videosunu yuxarıda qeyd edirəm. İstəsəniz baxa bilərsiniz. Birinci, ikinci kurslarda da hansıda praktik olaraq dərslər keçirəcək. Yəni praktik olaraq öyrədəcək. İmiki kimi nəzəri biliklərlə, məclər nəzəriyəni danışıb elə. Nə gözəl. Mənim zövqümdür. Burada Əkbər bəylə birgə Təbbə xanımın ad günü təbrik eləmək üçün gül seçirik. YouTube kanalımızın fəxri qonaqları. Buyurun keçin baxın. Gül seç. Güllərə baxın. Sanatlı bayram gəlir qabarda. Bu da seçdiyin sadın bağlanaqda. Aha. Hə, biz hər şey hazırladıq, amma ofisdə heç kəs olmadığı üçün hələ ki. Ona görə gizlədirik burada. Bax. Nə tərdir? Çox keçəndir. O deyəm, sağlıq, sağlıq, sağlıq. Çox əladır, hə? Təbbə xanımın bizim elədiyimiz sürprizdən xəbəri yox idi və mənə gəl ki, biraz da keyfi pozulmuşdu buna görə və onun başını qatıb sürpriz eləmək istəyirdi. Biraz çatın oldu eləməyimiz, çünki ofisdən çölə çıxmırdı və biz də hədiyələri onun stolun üstünə qoymaq istəyirdi. Amma bir yolla həll elədik. İnşallah yaş olsun. İnşallah. Çok güzel. Çok sağ ol. Bu var ya. Oxuduğumuz bu neçə ildə qrup olanlarımız bizi harasa dəvət eləməyib. Görüşlərimizin 90%-ı mən təşkil etmişəm və mən istəmişəm deyə harasa gəliblər. Amma ilk dəfə idi ki, Zeynal biz qızları qorxu evinə dəvət eləmişdi. Qorxu evinə. Mən çox qorxacağımı düşünürəm. Yəni ilk saniyədən çıxa bilər. 3 dəqiqədən qorxacağımı düşünürəm. Ondan sonra beynimi hər şey gör. Səndən qorxmayacağam. Yəni bilmirəm də, sizdən ilk dəfə kəşfim eləyəcəm. Hə, ilk dəfə gəlirsən? Mən də, belə anlayış var, o prosesi ilk dəfə gəlir. Amma qorxacağını düşünürsən, biz olsa ilk dəfə gəlirik. Qorxacağını düşünürsən? Başdan yüvülvari ola bilər, sonra tezək satdır. Mən siz arxayla olub gedirəm, usul bal. Qorxacağını düşünürsən? Yox? Yox. Amma işte etməyiz. Yəni, digər qorxuza. Əsas qorxuza. Gedirik hələ. Şam ışıqları yandı. Bir tane öyle bir şey istiyorsunuz. Bir de lan esas alacıyor. Yok da yok yok yok. Ben rejimde Unitop'un 3'ten asıl mesela siz için başka otel aparatları Unitop. Yok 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 bunu seçmeye. Ben de istemedim. Bunu seçmeye. Neyi? Seçsene bizim yalnızca. Yok hayır dedim. Hadi gel korkarım sen de biraz. Ay çok korkarım. Sen de. Yeski korkarsın. Hard seçeyim. Ne? Kokma. Hard seçim. Güzel. Özel yapıcı olacak. Ben tokmaz gördüm. Yaşlı. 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 Yaşlı.
sonra bir gün ben çıktım. Çok korktum. Nəfər idi? Yasin başta qəribə oldu. Ay yox, Allah ki, mən niyə birinci içəri saldılar? Bilirdilər, qorxuram. Ayağımda ilan sat yoxdur. Biz sən nə edirik? Bax, gəl, əmiyi demədik. Gəlir belə çox durur. Sən bir istiqamətə bax. Belə-belə dartıcı gəlmir. Yox, mən... Sən mənə boğurdular. Həqi. Ramazan mənə gəldi, axı da belə. Qorxmada gələcəkdi bizdə. İlan zat yoxdur, yalanmadır. Yox, qalmadır, aktör idi. Mən səhərdim də, ilan yoxdur orada. Prost aktör idi. Neyse uşaqlar, mən bəyəndim. Yenə gedə bilərik. Qorxursunuzda mənim kimi getməyin. Aktör yaraşılıydı. Hə? Ay, harda gördünüz o? Girəndə də, girəndə o axı. Hə. Maskasını yaradın olaydı. Neyse, belə. Çox qorxdum deyə çox maraqsız. İlk məni salmazlar da. Nə olardı ki, biraz gözləyərdilər ki, alışım, biraz heç olmasa dadımda girməyimlə çıxmağım eyni oldu. Yəni, 2 dəqiqə qaldım ya, yox. Neysə, belə. Müştərilərimin keyslərinin çatdırılmasını deyəndən sonra təcrübədə olduğum ofisiyə o düşdüm. Səbəbi isə o idi ki, artıq təcrübə müddətim bitmişdi və iş yoldaşlarımla sağlaşmağa getmişdim. Yax, üçə gedirəm də, üçə bitdi. Nə düşünürsün də, mən haqqa tərifləyin ki, bəlkə... Ağlayıram, göz yaşamı saxlayıram, Səmirə xanım bir qoydu getirir və... Yox olsun. Yox, varlığını çünki, yoxluğunu çünki hiss edəmədi. Sən də xan, niyə yoxdur? Keçən dəfə saat 11-də bir yoram ki, nəsə əskiliyi var da, kimsə yoxdur. Bax, səbirli işi gəlmir. Gərsiniz, 2 saat sonra yadına. 2 saat sonra yadına düşün ki, mən işdə yoxamışam. Nəsə iş? Hə, referans üçün bir də məni tərifləyin, atanın başqa şirkət. Biz Səmirə xanımla razı idik. Bəli. Allah da Səmirə xanımla razı olsun. Amma bizi belə qoyub getməyə heç ürəyimizdə olmadı. Mən çəkirəm. Salam hər kəsə. Mən iş artı şirkətinin insanı işlər üzrə mütəxəssisiyəm. Bunu da təsdiq edəyəm. Mən peynirli sosum da. Səmirə xanım məncə bir şirkətdə ola biləcək və pozitivliyi gətirə biləcək bir namizətdir. Könül rahatlığı ilə işçi kimi Səmirə xanımı götürmək mən düşünürəm ki, mümkündür. Çünki Səmirə xanım məsuliyyətli işçidir. Düzdə aradı, belə çox vaxt oturur telefonumuza da baxır, YouTube-da videoda paylaşır. Bunda günah Səmirə xanımı deyil, Əkbər bəy dədir. İş verirərdiniz ki, oturmuşdur. İş verərdik ki, Səmirə xanım işləyərdi. Bunlar yaxşı. Mən düşünürəm ki, Səbinə xanımı nümayəndə kimi şirkətinizə götürmək kimi bir düşüncəniz varsa, heç düşünməyin, götürməyin. Bəli, buyurun, siz nə düşünürsünüz? Duyğu və istəyimi ifadə etmək üçün əlinizi belə uzadın, cənnət olmasa. Mən İntran Trading-in təsisçi direktoru olaraq, əlinizi uzadın, cənnət olmasa, təsisçi direktoru olaraq sizə sədaqə verirəm. Təşəkkürlər, buyurun. Çox sağ olun. Amma... Xoş idi sizlə, bəyənmirsiniz. Adam 5 qəpiyə yox deyil. Siz daha xoşdur. Sizlə xoş idi, həqiqətən. Yaxşı günlər, dəqiqələr, saniyələr oldu. İnşallah ki, bundan sonra bir də belə bir şey... Başlıyor ya ben. Nəyə də rəbitmişsin? Bugün günə gülmüşəmə günüymüş. Günün Əkbər bəy. Günə getdiyi üçün biz gülmüşəmirik. Kefimiz köftü. Kefimiz köftü, gəlmək hatırıq. Heç gözümə deməyəm bunu Allahım. Nə elədim? Əkbər bəy deyilmə? Qarmı girir. Bəli. Az xəyamət görmüşük, az şey görmüşük, biz deyilmək. Əkbər bəy. Arxadan çağ gəlmək, çağ olur bu var. Əkbər bəy. Çox məndə də var uşaqlar. Belə gəyib ki, Səminə xanım sözü deyib, hamı bunu zarafat kimi qəlmək. Baxın. Səminə xanım gelişir. Yazmış ama ki, haradasınız Səminə xanım? Gəlmirsiniz. Dünən nə demişdim sizə? Mən işdən çıxmışam da. Dünən nə demişdim sizə? Demişdim ki, Əkbər bəy, bugün son günümdür. 2 gün əvvəldə demişdim ki, Əkbər bəy, sabah son günümdür. Sabah yox, 2 gün sonra 3 gündür. Təsirli müddətiniz bitməyinə 2 gün qaldı demişdiniz. Deməmişdiniz ki, mən 2 gün mesela işi gəlmirsəm. Hə, də o nə deməkdir bəs Əkbər bəy? Yəni ki, gəlmirəm deyə. Demin ki, Əkbər bəy. Təcrübə müddətim bitir, mənə nə vaxt işə alırsınız? Onu demir, adamın 2 təcrübə müddətim bitir. Halbuki işə alınmaq üçün danışılmış nəsində? Mən Çan xanım danışmışam.
Razı olsun. Peki, görürdünüz ki üniversitede ne çalınmırdı da. Size vaxtında haber eləmiyim. Siz de indi bu kim problem edin. Hayır, siz mi evvelcədən deyirdiniz? Mən deyirdim. Təcrübə müddətində bir hafta kalmış, onu təzdən mənə xatırlatmayın əməliyiniz. Ay Allah. Sağ ol. Sevgilim hanım, işte ben işleyen iş... İşte kalmalı işleyen istiyorum. Bəli, özü gəli yaxınlaşır. Özünüz geri Bəkbər bəyə yaxınlaşmalıydınız ki, mənim işlə çıxıb mən bir həftə kalmadım. Ama ki, istəmirdim, çünki universitetdən alınmırdım. Saqqınlıq mən elədim, yoxsa Əkbər bəy? Əkbər bəy. Sıradan çıxandan sonra Əkbər bəyə blokluyum. Mən məşhur olan kimsə ilə məşhur edəcəyim. Təmol, bu videodan sonra mənim fanlarım, elə sizin birinci haterlarınız mənim fanlarımdır, yəni nifrət edənlər. Nütiflər. Altıda şoklar YouTube'u böyle. Ne altı? Her takip atanda hızlı girecek. Ha. Xahiş edirəm unfollow edin Əkbər bəy. Bu bundan sonra. Görürsünüz. Takip edin. Əsl insan. Hamıya çok teşekkür ederim. Əkbər bəydən başka. Bye bye. Öyle değil. Sağ ol. Öyle üzüldük ki.